Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Ha, gedir indi, qoşursan. Gözlə, gözləyi dayan, davam eləməyini eləyək, qoşmağına qoşum. Deyən ala, burada niyə bişmir bunlar? Bir də bunu altına gəl, taxta qoy da. Orada var ama koydum. Ha, var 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 imiş, koydum özüm. Ben deyirəm, kebab iyisi niyə vurmur? Həmişə eve gəlirdin, böyle uzaqdan kebab iyisi vururdu. Getdi, 41-71 yeni hədəf. Mən loxam, mən elə bilirdim ki Varuna sonuncudur, Varuna son deyilmiş. Axı dedilər axı, developerlar 2 dənə yer əlavə eləyib. Onda keçirik olur şey, 3 dənə yer. Yaz yaz abi, 41-71 41-71 Sö. Aha. Diyan. Biz gedirik. Yoxsa getmir yara. Yani yaşıl nöqtəyə getməliyik yoxsa... Mən wait anchor elədim bunda önce. Qaldır ha, yaxşı elədim. Burası da burada belə bir nüans var. Mən bilmirəm axı. Buna mı getməliyəm yoxsa... Hədəfə? Murat, ürəyimin dediyi səhv. Ha, yox, şöp, düzümüş. Murat, bir sən ağır. Mühərrikləri qoş geçsin. Aha, mühərrikləri tərs çevir də Murat. Zadni verməliyik. Biraz zadni verməliyik. Batarya qutardı, içinə bəhməz. Ay, içinə bəhməz. Nəyin bataryası? Bu yol göstərənin, bilmirəm indi hara qoşmalıyım. Gözüyorum burada bataryalar olmalıdır, hə, doludur burada. Recharge olmayacaq o qədər batarya var. Bu nəyə dişlədi? Aklı nəyəsə dişlədi, Quqa. Pox yer, nəyə diş deyə bilər o? Sən deyirsən, yer, amma 7-4 daha bizə. Qələt eləyir, orada təzə taxtalar qoşmuşuq, yəqin onlardan yiyir. Yiyisin onunla nə qədər istəyir. Və 2 dənə yaşıl nöqtə var. Bir də bizim gedəcəyimiz yer var. Gedək, biz gedəcəyimiz yerə gedək. Getdik. Gedirik sakitcə bala bala. Gedənə qədər. Gedənə qədər. 1. Gövdən reseptləri tulluyum. Bu reseptlər lazımdır mənə. Bu 1. İkincisi burada gəlim. Bunu kəşf elədi. Onu da, yox, onu da. O super bataryadır, daha uzun müddətdir də, amma oğraş hər şey titanium istəyir, mən titaniumu hardan alam sizə? Elə bil titanium doğruq, bir bax. Konkret bax, hansı adaya geçsəm bir dənə iki dənə titanium çıxır, və so. Arı üçün mən güllər əkmişdim, nə oldu onlara? Yiyildi də, gəldi quşlar yidamsına. Babaş, bu arada sana bir tema deyim. Burada adaya düşürsən, adada xəzinə qazmaq olur, xəzinə tapmaq olur. Oyunda elə bir nailiyyət var, xəzinə tap. Nədir tap? Aha, akulanı görürəm. Gəlir arxasıcə. Ək, Murat, ək, burası sulayan lazımdır, sulayan yoxdur burada. Adım onda. Bir dəfə problem odur. Nəyə? Problem sulanmırdı deyək. Ölübə, bəlkə çiçəklər. Yooo, bir dəfə su diyorsan güllər gedir. Yeyib onu yəqin. Allah, su yan... Su, ay yox. Nə da, aaa! Bizə belə baxanda bal lazımdır. 1500 metr, burad, 1500 metr heç nə. Yaxında ada var idi, 300 metr o tərəfdə. Harada görsən bunları, radio deyir. Burad, radio kimi yerdir, şey kimi yerdir. Gel göstərim də. Sən indiyə nə kimi baxmamışsın ona. Gel. Gel göstərim sənə. Gel çıx yuxarı. Çıx mənim otağıma. Kapitan otağına. Radio, ola buna deyə. Gövrə, gövrə, buna bax. Bu roldu, buna bax. Mən burada koordinatları verirəm, sağda. Bizim yeni hədəfimiz budur da. Burada mənə göstərir ki, 1400 metr o tərəfdədir. Yaşıl nöqtəli də yeni adalardır bizim olmadığımız. Yaşıl nöqtələr yeni adalardır. Hə, mavilər olmuşuq ki. Bax, bu maraqlı. Bu, this is good. This is good. Bataryası da göstərir, bəli. Əvvəl bataryaka göstərmirdi. Bunu təzə update ediblər. Nisbətən təzə. Very good. Burad, qısaca deyir ki, titanium mor şeydədir.
Ada var, görünən bir ada var. Getmək istəmirsən ora. Ada, ada da var, balaca raft da var. Balaca yox, nisbətən yekə. Gedək ora. Raftı necə bilirsən? Uzaqdan gördüm ki, ona bax balaca raft var. Hə. Bu arada burada trading postlar da var. Lazımsız əşyaları zibilə çevirirsən. Zibili də aparıb satırsan. Zibilə çevirirsən. Ha. Əslində bu lazımsız əşyamız çoxdur. Satıb prosta pul yanlaşı yoxdur axı burada. Satır. Recycler var bax burada. Recyclerdən qoy bir dənə bunu geyim düzəldeyim. Sən bir dənə bax raftı. Pul əvəzinə götürürsən ki. Pul əvəzinə titanium or satırmış, indi gördüm. Gözdə recycleri qoydum bura. Düşdün? Hə, hə. Əslində heç nə yox imiş abi. Aa, lazımsız əşyalar qoymaq olur içinə. Palm tree məsəl üçün. Tree ondan. Ala, indi nə kimi lazımsız olacaq şeylər hamısı bura yığ getsin də. Ana, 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 ana. Budur. Ha. Şeyləri o sudan çıxır ya lazımsız materiallar. Aha, doludur buralarda. Amma taxtalar vermə, taxtalar lazımdır. Gözə batareya qoyaq. Daş var burada. Daş var burada. Daşları qoya bilərik, doldura bilərik daşları. Şo, gəldinsə qaldırım. Hardan qoysam bunu? Hə, əlini alırsan əşyanı. Eyni vurursan. Taxta yox, başqa nəyimiz var? Boşqa şeydə saydım maraqlı gözü. Taxta sözlər yox, daşı qoymaq olar bura. Murad, bizdə metal detektorumuz var. Var idi, yadımdadır. Gedək adada düşək, metal detektorundan titanium axtırıq. Ha, gedək adaya. Ha, gözdə yapıda şeylə zirzibiri yığım da bura. Diyan, Diyan, metal detektorumuz niyə yoxdur ki bizim? Var elə şey ki bizdə, yadımdan çıxıb. Ola, məncə var idi. Hə, ta metal detektor. Simple batarya. Zibil dediyin ancaq scrap qoymaq olur, yoxsa daşla zatla elə şeylə baxaq. Scrap-ı qoyma, şey qoy, metal, palma yarpağı, nə bilim. Daş da qoymaq plastik, olur. Daş, lazımsız nə varsa hamısı. Gözə bataryada qoyum işləsin. Korupka. Şə ona bax pres deyir. Karabka var, en çok karabka varınız var. Dibine kadar doldurmuşuz ki Allah yer yoktu. Deyirəm da, bu bize bu çok değerli bir şey sadiyim. Update'den geldi bu da. Bu ha. Yani biz oynayanda bu yokuydu. Her kadar çok lazımlı bir şeymiş yani. Brat, engine'leri söndür. Birini söndürdüm, indi o birisini de söndür. Enough. Ay sen kaşay, Allah. Adanın yanındayıq. Mən də yeməkdən ötürü ölürəm gözdə. Bu neçə ilə dolacaq bu? Bu neçə ilə prestiyəcək bu? Heç bir fikrim yoxdur. Ümid edirəm ki, sıraz verəcək resursu. Bizim olsa sütuna sadəcəl yazılardı. Belə əslində bundan düzəltmək asandır. Sən birinə düzəldim. Onlar ezibimiz dəyişmə çoxdur. Və bundan düzəltmək nisbətən asandır. Ayqoş, ayqoş, bu... bax, dökülümdən. Bir plastik lazımdır. Bir plastik götürüm buradan. Tırıq qədərdir plastik. Burası metal detektor, brat. Metal detektor görüş qapılarda var. Təzən düzəltmək istəmirəm. Quş yiyir ev şeyləri. Şey ölüb onda belə çıxır. O, quş qovan. Bir dənəsi var, gözə yerləşdim bu. O birisi batarya hanı, o birisi batarya. Titanium ingot, sənin zatına nəhlət. Mən şey o simple battery düzəltmək daha çox sərf eləyir belə çıxır. Çünki eləmi? Ha? Trash eləmi? Kub. Trash kub verdi bir dənə. Kub? Neyini sana? Burad dediyim kimdə aparıb verirsən neçəsə trash kuba neçəsə or almaq olur bildiyim qədər ya eşitmişəm elə. Yəni müəyyən bir qiyməti var. Minecraftda kimi 100 dənə trash kuba bir dənəsini verməsin. Nə bilim, Murad, bayaqdan döşədik, burada plastik falan yarpaqlar var, onları hamısını aparmış. Aaa, nə tüz doldurdun sən bunu? Ayo, dolmuyor bunu. Tamam, X
Xeyirli dolur, yapış o doldu. Borlar təmizləndi, ya kişi. Sənir. Daş, ən lazımsız şeylərdən biri daş. Kəndiri qoymaq olmur, bax pisdir bax. Nəyə? Kəndir. Kəndir burada da lazımsız bir şey deyin axı. Hə, getdi yadayım. Yox, gözümlə metal detektoru axtaraq. Bilirəm, mən də yadımdadır. Metal detektor olmalıydı. Prosta hara yığmış. Balıq başa. Deyəm, tapdım. Hə, tapdım. Hatta böyle ne kadar tahtamız var. Ha, bunlar ne vaxta düzeləcək abi? Bataryamız var, getdik. Adaya düşdük, getdik. Adam. Gelim görüm ne tapa bilirim. Şeydi, bir tane yosunları yığdı sən. Yosun neyle yığılar? Elle. Aha, köpüş. Mən də işdə də uğraş. Çox pis işdə də. Gəl bura. Sənin bax qohumlarının ətini əlimdə tutmuşam, gəl. Qohumunun. Ən kəsi bizdədir, bu hələ də gəlib şey girir. Girək şeyə sahilə, gəminin qırağına yaxın. Ölmədi nə sən, o sən. Burada xəzinə var, brat, amma lapatka yadımdan çıxdı. Brat, burada xəzinə var. Lapatka gəldi. Gözdə görürüm, mən metal detektorunun haranı tapmışdım mən. Həp, şöptana. Oh, naliyyət verdi sənə. Aa, becindir. Xəzinə tapdım zəh çünki. Və içindən 2 dənə titanium or, zor. Dəhşək, bizə insan lazım idi, 8. Hoho, bizə... Tırıq qədər lazım, nə qədəm çox o qədəm yaxşı. Yox, şey üçün də, o maturların hamısını qoşmaq üçün. Haa, qəşək sualdır. Brat, bir dənə onu mu eləmək istəyirik? Çünki burada hava turbini var, bataryalarını doldurmaq üçün zanlı. Onun üçün bir 8 dənə lazımdır toplamda. Sən dediyin şey üçün, yəni hamısını idarə eləmək üçün. Bir dənə də lazımdır. Bu nə dala? Aqlan başına qoyma olur, görəm bura, yox. Bu nə dala qabaqda? At çatdıq keç, adaya gedəsi deyilir. Bu nədir, buna bax. Bu kvadrat nə dala suyun içində? Kvadrat? Prosta kvadrat işıq var yanında. Binoklu manal, durbini manala. Prosta kvadrat suyun ortasında. Nə qəşəm mahnı oxuyur, əç öldə, işdi sən? Yox, sən demişəm. Böyle babat mahnı oxuyur. Akula, makaka. Yox, o qəşə mahnı oxuyur. Akula, makaka zədə oxumur. Sən deməksin, akula, makaka pis mahnıdır ya. Aa, buna bax, bu nədir la? Nə deyəm, ayaqlarına bu şey gəsən, nə? Saxla gəmini. Ala, çırptın, aya çırptın, torpaq. Torpaq, bildiyin torpaq deyən, hə, belə şey görməmişdik. Şey deyim, bu artıq finala oxşuyur. Ay, ucu bucağı da yox deyə. Bu finala oxşuyur. Turn off. Turn, deyən ala 700 metr biz belə tez açdıq ki. This is the end, brad, this is the end. I can tell that. Qayalıqları görürəm. Yolun solunda, da doğrusu istiqamətin solunda. Deyən. 600 metr o tərəfə göstərir. Nətər 600 metr o tərəf ola bilər? Deməli gəzəcəyilə içindən. Ala, buz parçası deyil bu? Buz deyil. Bir qaya yox, daş parçası. Bilsəm... Buna bax. Zibləri hara yığırdın? Buna bax, sürüşürəm üstündə. Palçıqdır bəlkə. Ayo, buz parçasıdır. Buz ola bilməz. Brat, ayaq üstə düş gəl, buz parçasıdır. Ayda, yox, gəlmə. Babat yemək yığmaq lazımdır, yolumuz uzundur. Bu konkret əməli başda, amma macera deyə bir saatlıq.
Uyda, bu nə də? Mən dedim ha, qutardıq da, raftı qutardıq. Nah. Raft deyir mən sizi qutardım. Hə. Trashları hala qoydun? Trash kubları şeyə yığmışam. Bu böyrdəki şkafların birinə bax bura. Aşağıdakını. Ola, bu nə də? Məli başdı yemək. 7 dənə trash biz var. Aa, çox bərəkətli bir şeydir bu. I love it. I love it. Oyunda ən sevdiyim şeylərdən biridir yani. Brat, yemək götür əlinə. Yolumuz bilsəm nədir bu dəqiqə? Ya qar yağır. Bəz aa. Yağır. Brat, Bakıda görmədik, rafta gördük. Vurma brat, üzümüzə belə vurma. Bu nədir? Getdik. Gözləyir deyən yataq günüz getməyək. Hə, getdik. Nə deyək gündüzdür, axşam vaxtıdır deyək. Getdik. Getdik, yaxşı getdik. Yedin, içdin, silah götürdün, getdik. Mən sürtmürəm axı. Burad dağ var üstündə. Bu nədir ala? Şəhər. Da, deyən ala nə şəhər? Şəhər. Da, gözdə görüm. Spoiler vermə, o 50 metr yerdəyəm. Ha? Şəhər deyirəm, mən meşə görürəm burdan. Mən şəhər görürdüm, amma... Burad prosto quru parçasıdır, üstünə qar yağır. Quru parçası deyil, bax, geri dayan riski, dayan, sürüşürsən üstündə. Hə də, çünki qar yağır. Yaxşı olsun, sən deyən olsun. Olsun pox parçası, yaxşı, nə deyim mən? Şeydir, altı qayadı, üstü buz, belə razılaşaq deyək. Ha, olar. Aa, olmadı ki burada belə olması. Aha. Güran üzüb dedim, yoxsa qalxamayacam oradan? Qalxasın. Su səni tuluyur çöl yuxarı biraz. Prosta bir şey deyim sənə, qaya parçası belə havada qala bilməz suda. Aşağı bax, bu buzdur konkret. Iceberg, ha, o da var. Çünki iceberg hüngüldür. Ha, qalxma olmur, düz deyir. Biraz qabağa, gəl bura, gəl bura, bura. Burada hündür yazdı. Ha, düz deyirsən, burada şey kimi. Görürəm, hala vışqalar zadı var, burası bilmirəm nədir. Qalı yoxdur. Şəxər kimi. Biz nəcə pişmirik? Ala. Şiftlə getmək lazımdır, sürüşüb düşürsən yoxsa. Otbanıb getmək lazımdır. Yaxşı. Hə, gəl tez ol. Bura niyə qar yağır, başqa yerə yağmır? Mənə nə səylə gəlir ki, biz soyuqdan öləcəyik. Hə, nə gözəl, təkcə soyuqdan öləcəyik. Paltar da yoxdur, da doğru, ağ eləməsinlər. Yoxsa var, lamadan zıddan uzatmıyor. Burad, var, əslində lamadan tiklü paltarlar düzətmiyor olur. Hə, onda donduq ki biz. Məncə elə də deyil yəni. Bu nədir? Donmuş ara. Uyda, buna bax, yoruba bax. Atom elektrik stansiyaları. Həpsi qalq ola. Pik nə? Kabel oğrısı. Niyə uğradım ki mən buna? Nəyəmə lazım? Gedək yığaq, yəqin lazım olacaq haradasa. Vişqalardan. İşləməyəcək axı. Vişqalar işləmədi axı. Biz uğraşıq, bizə sonrası maraqlı deyil. Damatın vişqasını niyə dağıdırıq? Ma, balaca evlər var, hala burada. Ev. Ev yox, evlər. Şariklər. Ev. Evcik. Burada ucaq malıqda bir nəsə. Burada ayı olmasa, palyar ayı yəni. Adımı da yaşayın. Ooo, qaqa, gəl. Hara? Gəl, sən aradasan. Burad, mən aşağı düşdüm. Gəl, keyfinə, gəl. Maşın. Gəl, ədəy, mən sənə gəlməcəydim yanıma, Qar maşını! Tapdı, əczaf tapdı, hə. Nə əcəb benzin sistemdir bu? Hə, mən dedim, bu tırqızlar işləyər. Haradasa, nəsə, görmürəm, axı. Burad, iqluların yandayam. Yumurta kimi evlərin aşağısında. Burada bunu haradasa, pick-up not. İqludur da, bunun adı iqludur. Gözdə görüm nə deyir bu xiyar. Hə, min getdik. Gözdə nə deyirim? Aaa! Evləri bilsən necə açmaq olur?
Necə var? Bunu götürürsən bax belə. Kabel buna görə lazımdır bizə. Necə? Ala kabel lazımdır, çatmır. Görsən artmır yoxsa artır. Brat, burada uzanan yer var, uzanan yer var. Bir tane bax. Görsən? Ya sən görmürsən, hardan görəsən bunu? Bu iqluları açmaq olur. Maskadan gedək, hərliyək də, gətirək. Nəyi gətirək amıq? Kabel. Ha, buradadır kabel. Ha, vso, gördüm. Buradan bura aparmalıyıq. Aa, bu nədə belə parıldayır? Düzdür mü? Ha. Vso, bax, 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 bax. İqullar işe düşməliydi bura. Ay, işıq düşdü, bax, bura işlədi. Deyən, toku qoşdum, tutaq ki. Bəlkə, aa, bu bir sırada kotok qoşmaq lazımdır axı. Buna da bunlar başqa yerdən gəlir. Gördün? Sən bir dənəsin qoşmuşsan zəmi. Ala, hə. Bir-birinə qoşmaq lazımdır, bax. Qoş. Qoşdum. Ya. Ha, yuxarıdakı açıldı, bax, işıq düşdü. Bəs bu? Gəl bura görümə, gəl, gəl, gəl. Bu nə daha idman zalı, məşq. Ana, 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 ana. Çoxlu material çıxdı, bir də nəsə lazımsız şeylər oldu burada. A, top, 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 gəl top, top oynayaq. Hala nə top? Yemək götürdüm. Nəyim, lazım mənim idman zalı, sən can. Burada yaşayan insanlar dünyanın axıda gəlib idmana fikirləşdilər, bu sizin. Ah, saat resepti. Qantellər. Ala, mən görsən, buradan bura, evdən evə köçəndə qantel tapam vurdum, yəni iki nətər gətirim. Bunlar... Dünyanın axıda gəlsə də, şeydir, muskul şəkli paylaşıb, Instagramda paylaşmaq. Aa, vso, bildim. Brat, bu kabelləri tək-tək aparıb şeyləməliyik, qoşmalıyıq babşım bura. Burası da bizim kabel sayımız limitli deyə şey eləyirik. Bir-bir götürək taxaq, götürək taxaq, götürək. Hə, elə eləyirik. Bu nədir? Və kabel çatmır burada. Və burada kabel çatmır. Kabelləri artırmaq lazımdır sayını. Hər evə taxırsan onu, belə gedirə. Bir-bir götürək də qopar hamısını, bir-bir götürək. İndi elə eləyirəm, indi elə aşağıdan gətirirəm bu ikinciyə, görüm nə olur. Çatır mı? Çatmır, bura çatmır. Kabel daha çox lazımdır. Ha, burada şeylərə gətirək bəs də, bu əsas tok hara hansıdır budur. Tok mən bilmirəm, hardan hara başlayır, nətər başlayır. Tok deyəsən odur, hə, bax, odur. Aşağıdakıdır, start dəqiq odur. Çünki birinci qapını açdısa yaqın ki, olar da. Bax gör, onu oxşar ətrafda başqa var. Çünki kabelimiz çox azdır indi. Ya, bir dənədirsə konkret problemdir. Çünki bu boyda evi təzdən biz hamımız tək-tək eləməliyik. Hamımız nədir? İkimiz. Tək-tək ötürməliyik. Ah, haradan götürdün kabel? Elə şeydən, ən birincidən. Hə, çıxartdım burası. Gözlə, gözlə, ev yaxındakı evə taxa bilərikdi amma. Yaxında yoxdur da, ona uyğun tapmadım heç nə. Gözlə görüm. White, onu uyğun tapanmadım. O haradasa buralardadır. Oradan götürüb bura gətirməliyik, bax. Yoxdur ki, yuxarıdakı evlərin heç birisində yoxdur. Var, var. Bəzilərində var, bəzilərində yoxdur. Deyəsən, qarın altında qalıb. Gedək toqdan kabel götürək. Mağara tərəf var burada, maşın götürdüyüm yer. Ha, tapdım ilə kabel yeri. Gedirəm götürməyə. Uy, bu nədir? Maraqlı, maraqlı, ay var, gəl, gəl yanma, gəl yanma. Gəl, sən öl, demişdim də palyar ayı olacaq. Gəl, gəl, gəl yanma, gəl yanma, gəl yanma. Kabel də var orada, gəl. Burad, mən hara girdim? Ay, içinə bəncəz. Maşın ilişdi qaldı. Gözlə, gözlə gəlirəm səhə götürməyə, gözlə səhə gəlirəm götürməyə. Gəl, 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 gəl. Haradasan? Qayıdıram, yaxşı, qayıdıram. Şəyə gəl, həmin yerə gəl, həmin yerə gəl. Yardasın, maşını aradan götürmüşsün. Aşağıda da birinci tokun yanında. Hə, vso, gördüm sənə. Hə, gəl, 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 gəl. Mən sən oradan gördüm, mən də buradan götürmüşəm qabaqda. Haa. Gördün, hə.
Gəl, buradan mağaranı səkirmə olur, gəl, gir. Saat sırpsan ne olacak bu? Geçer olacak. Ayıya sırpsak ne olur? Bax, onu yoxlamaq olar. Gəl sağa dön, gedək sırpaq. Burada şey var, içeri giriş var. Bunkerdi. Da burası birinci şeye girək. Yo, birinci şeyə girək. Ayı hanı? Hə, ayı tanı. Get sırp bir daha ayıya. Hə, ayının heç vecinə deyiləm. Ayı o vecinəymiş. Burası dişləyəmir deyəsən. Da dişdi. Ay o dişləyəmir ha. Bo dişdi də. Va vurur. Özə çox pis. Gəl. Ay ox nə də tutar və. Maçetəm var yaxşı ki. Davay oxları yığ. Ala məndə də var o. A yox oxlar yoxdur məndə. Vso ağ ay dərisi yox, ağ ay başı da var bizdə deyəsən, hə? Yoxdur, yox, ağ ay başı vermədi. Ağ ay yox, bura. 4 dənə ox. Harda qışdırmış ki? 4 dənə ox. Mən sadə demişdim burada ağ ay olacaq. Hə, toku götürək. Götür toku. Ha, mən də qaranlıqda elə bilirəm içə şurur soxur. Sən də mənə kabeli belə götürür. Ha, burada da maşın olacaq. Nədir yəni qabaq tok? Gedək. Burada da maşın var. Gedim götürüm gedək də. Ha burada da bir dənə ayı. Gəl sən bunu başını yayındır mən maçet ilə döşüyüm. Maçeti ağır silahdır. O vururmuş ha vurur. Ha vurur. Dedim də vurur. Vso. Sudan iç kurt. Şo, bir yanda tok burada. Məncə xeyli tokumuz var. O tərəf. Amma uzaqdan məncə yanmayan vışqalar var, deyən. Yanmır, yanmayan. Məncə yanacaq, yaxınlaşsaq yanacaq. Dəqiq. Bunkerə girməyək, yoxsa hələ iqlulara. Məncə növbə ilə gedək. Birinci iqlulara girək. Evlərə. Arxana dedim ki sənin. Azərbaycan biz bayaqdan biri ilə niyə getmirik? Minmək olur. Arxana. Ha, vso da onda. Həb, ta düz deyirsən, şıx. A, bir dənə dayı. Oğraşlara bak, gözləyirlər hep prosto burada. Bilir ki, bura yaxınlaşacaq adam gəlir. Başı qarşı deyə bilmədi, yalnızsan yaxınlaşsın. Oha! Belə şey deyilmək olur. Bo! Nə pis ayısa, nəsən? Bak, bu nəsə... Oh! Canım qıldı. Öldü ola bu, bu nə ölməkdə ola bu, niyə öləndə twist deyilir? Freestylo, vakamakafo. Alıyağı Türk edir. Bu Bonfunk MC'nin şeylərindən biridir, fanatlarından biridir. Maka maka. Vso, ey burad, uzaqdan lamışka şey görünmür heç arada. Gözlə. Sən sürsən, mən sürüm. Etdin, tərqinə də. Nə, baxdım. Sürdə yolumuz görə yara gedir. Bir dəmə bizi uçurumdan atma. Amma düşmüşəm bir dəfə, heç olmur. Bilirəm, heç nə olmur, bəs aşağı düşməyə mənası varmı o söhbət? Buradakın götürmüş, işə kuruq vururuq. Aha, burada nəsə parıldayır elə bil. Get, parıldayana get. Birinci yanında bunu götürmədi, yedəm. Alay, bura qayıtdıq, gəldik. Laf yaxşı, qayıdaq. Hop. Taxta qapışım qarajda. Nə qaraj, qaraj hərriyən ipiz. Birinci yuxarı ilə çıxaq da. Yuxarı qalxaq birinci. Bu tərəfdə var qoşulacaq yer. Sən mənə prosto elə gəl ki, buna qoşulsa, hamısına qoşulur. Çatmadı ki, niyə? Bilsəm niyə, çatmaq söhbəti deyil. Sən də aparırsan. Sən haradan aparırsan? Mən bu tərəfə aparırsan. Kruqla getməliyi, konkret istiqamət var. Mən elə bildim, bunu aparmağın çox yolu var. Sən demə, konkret istiqamət var hara getməlidir. Deyəsən. Bax, yuxarıya apardıq elə. İndi yuxarıya aparmırıq. İndi aşağıya aparıq. Yuxarı lazım deyil. Yox, yox. Bir dənə ağlımda başqa bir şey var. Yox, yox. Uzatdın yolumuzu. Lazım deyil. Sən nə fikirləşirəm? Bəlkə də uzunluq söhbət deyil. Xüsusi yerlər var ki, ora çatmalısan. Bax. Gördün. Xüsusi yerlər yox. Söndür aşağı onu. Düzəyəm. Mənim planım daha düzəymiş. Dəqiq.
gördün, hamısından keçirməlisən. Yəni çox uzun uzadanmırsan. Gələk bir yerdə dayanmalıdır. Ha, mən proses dedim aşağı ilə. Mən proses dedim aşağı ilə aparsaq daha qısa olur. Bizi bir yoxmuş elə burada. Всё. O alaça şey verim brat. Kokteyl. Onu biz də cəlb edirik. Çiyələkli şeyk verdim brat. Strawberry kolada. A, onun reseptini yox. Ha, onun reseptini götürmüşəm. Yox, başqasının reseptini götürmüşəm. Daha brat bu nədir? Ah, nə zor da. Ağayı bilə. Getdik. Nəyə baxırdıq üçüncü perspektiv? Şey, nöqtə, virgül o tərəflə bilən sərrən. Ha, çox zordur. Özdə görüşə heç bir maneəsi törətmir o birləri kimi. Ha, deməli burdan da hansını apardın? O yerdə də. Mən prosesi aşağı ilə, görsən yuxarı ilə çıxdı. Mən deyirəm bəlkə yuxarı ilə çıxmamalıdır, aşağı ilə də vura bilərəm. Gəl, gəl bir buranı yığaq da, birinə tələsirsən. Token. Token şeydi. Əla o da şəkil alırdıq. Onda şəkil alırdıq. İndi o postlarda dayanıb nəsə əşya almaq olur. Bir budur, bir də o zibil kubundan bir yerdə. Dayanaq da nə problem. Aha, resept. Çək. Nana da yoxdur. Yoxdur çıxay. Şo, nə yoxdur? Ev açmağa yer. Aparmalıyıq o tərəf onda. Bu tərəf hardadır yer? Yuxarıda. Apardın? Çatmır, yoxsa çatmadı. Niyə? Qırmızı? Ha, bura niyə çatmadı? Dəqiq, bəlkə qarşı tərəfə istəyir. Yaxında gör yer var, yaxında gör yer var. Ha, var, yaxında var yer. Daha yaxında var. Sota ki, sən dediyin söhbət deyəsən. Haradadır yaxında? Danaba yuxarıda. O daha yaxındır səncə? Daha açıqdır, qabağında maniyyə yoxdur. Gördün? Nice, bunu da gətirirəm bura, hə. Oradan aşağıya. Aşağıdakına bax, dümdüz. Dəri var, dəridən nə düzəldirdik biz yadından çıxdıq. Paltar, dümdüz aşağı get, bir də sumqa deyəsən. Mən gedim. Aha. Belə başa düşürəm, bütün iqlular açılmasa da olar onda. Əsas qabağında elektrik olanlardır. Bu böyüdür, bu böyüdür, bu böyüdür. Bu balinsa. Oha, balinsa. Using material we salvaged, he was able to fix up my boat. Ruben is recovering. Salvage yığdım elə bu dediyi salvage-lərdən. Vay. Üstündə tırmaqlar olan qab. Aha, mən sumkam doldu. Mən elə yedə. Elə onu eləyəcəm. Kartof falan buradan var. Bunu oxuyamadım. Şey, E düyməsini vur, E yoxsa R. T, yox T düyməsi. T düyməsini vur, orada oxuyur. Sən axında. Tak, gözdə. Ya ox attım bir dənə bura. Götürdüm. Kokteylim var bir dənə. Kokteyli saxlayırıq. İştah, istəyirsən mənə ver. Verim, var məndə. İçmişəm. Hə, ver, mən çarəm, Al. Bunun kokteylini götürmüşəm, reseptini götürmüşəm. Arxanda bax. Oo, smoothie. Nəyinir bu? Babat qartırır ha. Mən də bir halka kokteyl içdim axı, heç belə olmamışdı. O yəqin kokteyl... Sərinlədiyə belə göy rəngi də gəldi, sərinlik falan. Sveji də, sveji oldu, nə oldu? Orada var yer, yoxsa sabır? Yuxarıda, brad. Yuxarıda, bax, indi sən bayaq çəkdiyin yer. Buradan hara? Buradan da bu tərəfə, qarşı tərəfə. Aparırsan özündən. Gəl, apar, düşdüm day. Qəşək, kabelimi satar görən. Hə, döy, hər yer şeyləri ilə. Nobel mükafatı? Kimdə bu belə? Kimdirsə burada yaşayan adamın Nobel mükafatı. Lonchef Prize, sağ olsun. Nəsə, lazımsız şeylər çoxdur. Məsələn, bak, kəndir lazım deyil mənə. Cooper lazım deyil. Sən məndə lazım olan, məndə olan şeylərdir hamısı bazada. Lazımsız şeylər. Mən zibil qabı gələndən bəri lazımsız şey bilmirəm. Kabel qutardı, brat. Məzələn. Bir dənə bura kabel lazım olacaq. Buradan bir dənə aparmalıyıq xara. Əfsə, o iki dənə... Bircə dənə kabel satmadı. Bir dənə deməli yer lazımdır. Ya yox. Gəl, iki dənə ayrı-ayrı masikətə minib gedib axtaraq. Ha, otaq qabaqda işıq yanan yer gördüm deyəsən bir anlıq. Gördüm, hə, onda su yox. Gəl. Amma yox, incənaz oradan gəlmişik oradan, yox. Nə olsun? Yox, oradan.
Diana biz ara getdi, yuxarı çıxmışdı. Hə, yox burada gəl. Sürməyə ehtiyac yoxdur, gəl. Gəl burada işıq yanan, burada birini bıraxmışıq, gəl. Buy. Əvvəlcə restart olur, ola bilməz buraxmaq. Bəlkə belə eləyək, sən maşınla ayını götür, apar mən ona kimi kabeli götürüm, heç öldürməyək. Niyə ki? Əti var, dərisi var. Gəl bura. Şey, maçetim qırılır. Hə, qələti. Gəl öldüm. Bura, el eləmə də, sən niyə getdin ki elə? Sö, dikit. İki dənə kabel verəcək, sö, onda doldu dibinə qədər bəst. Mən özdə ay balası idim. Amma qabaqda bir dənə də var, gəl bura qabaqda bir dənə də var. Gözləyə gözlə oturum. Hə, amma bax. Deməli hələ kabel aparacaq yerlərimiz var. Hara getdin? Hə, yox. Gəl götür də, burada bir dənə var. Canın çoxdur, harada? Aşağıda? Ay, gəl götür, maçı. Ə, maşını neynirəm? Varsan götür. Da götür. Oha, nə qəşəydi. Burad, burada 4 dənə kabel var. Götürəm sən. Və götür. Ayı yoxdur. Qabaqda ayı var. Buz, çox pis, buz. Qabaqda ayı var, gözlə. Buzda sürməyə olmaz. Sürmə də burad, qabaqda ayı var. Gidək onu da öldürək. So, məncə 6 dənə kabel dibinə qədər bəsdir. Lap çox varsa, lap çoxu heç. Yoxdursa... Mağara var açı burada, nə ayı. Babaş. Xarab oldu. Aa, burada ölmək var ya. Ona görə çalış ölmə də yəni. Ona görə dedim ki, çalışaq... Hə, so. Çalışaq bunu burad, öldürməyək. Ölüm var ya burad, ölüm var. Bax, gələcəm orada mama bir şeydə idi, burada da papa bir. Mağara hanı dedim, mağara var. Aa, buna bax, bunker. Ayşe, öləndən sonra tüver konyiri. Ona rəqdol... Oy bilə! Aa! Nə? Burad, köməklə. Nə oldu? Burad. Düşdən aşağı, püş sənin ağzını. Mək? Sudan cərinə morq gedəsən gəlməyə. Ab, su da ya hər yer. Yox, burada su yeri var, ha. Maçıqa da atımsa, sürə gəl. Ayda, babaş gəl yanmadan olar. Burada, burada pis balıqlar var. Mən biri poxyedim, gəl sən də ye. Yox, suyun altında balıqlar var. Onları effekti döyüşəmirəm onların. Suyun altından keçidi var. Gedib o başdan ardansa çıxacaq. Qəşəyə, əlasan, getdik. Mənim qəzəli var. Gəl. Qəzəl başqa nə üçün deyil? Kanalda soran deyil, söymə. Söymə, damıq, söymə. Buna da, ay, mənim oxum yoxdur, ha kişi. Oxla olmasa da olar. Prosta, hardasan babaş? Başqa bir istədi. Şöv, bunu şey eləmişdik də biz. Öldürmüşdü onu. Aha, qabaqda. Nəfəs alamıram. Yox, bura. Çıx, biraz nəfəs alaq. Butulka var ya, yaxşı ki məndə. Amma dibinə qədər. Solda yer var. Dibinə qədər. Solda yer var. Hədə gəl getdik. Orada 2 dənə balıq var. Gedin onları buraq. Bir dənə yox. Bu sənin canım azdı. Ölmə ehtimalın var. Sö, öldü. Belə ağlayıram, amma biz otaqlardan şey götürdük, saliva götürdük. Can dolduran. Elə onu eləyirəm. Sö, burdan çıxdıq ki. Qəpik də var burada. Nə olardı, təzdən bir də yuxarı qalxmaq. Əladır ki. Hədə yuxarı qalxmaq deyirdim, deyilə məndə. Amma hansı bunkerin içindən qalxırıq. Şeydir bu, qabağa getdiyimiz bunkerin içidir, bağlıymış yəqin çöldən. Mən necə çıxacaqız oradan? Süpürdün əlimə atan kimi. İkinci mərtəbə. Oh, şey verdi, bu fuel. Ondan. Onu çalışdım, baxın. Orada maraqlı hekayə gedir, biz də qoyun kimi prosto yola verir, heç qulaq asmır. Oh. Gömünü açdım. Stul.
Wi-Fi var brat burada. Zor. 8. Proza telefon yoxdur da. Brat kod yazmalıyıq burada. Şəkillərin sınıf yazıları var, rəqəmlər. Şəkillərdən sən tap. İnanıram sən varsan. Aa, putana da bir şey o. Bax, 8 2 Brat bu nədir? Allah yazılıb bura, gəl bax. Bəs. Yazılmayıb ala, kiçik kimi, gəl bura. 8 2 şark nədir bəs? 4 Bu nədir ala? A teleskopdur bu. Güc səhər də açılır. Bir bax yazılıb bura 2 1 2. Dayan, onun məntiqini tutmaq lazımdır. Gözlə onu. Hə, 2 A ulduzların ya, sayı. Axtarırıq burada. Axtarırıq burada. Bu 8-dir. Burad 8 2 3 1 2 3 4 5 6 7. 7 də burada. Burası ardıcılığı bilmək lazımdır. Gözlə. Tutdum, tutdum. Gəl bura tutdum. Gəl, gəl tutdu. Qaqan tutdu. Gəl. Burad qarmağa oxşar yazımız var. Gəl bura, gəl bura, gəl bura, Burad, gəl. Aç şi. Ha. Bu bir sən nəyə izah eləməyə çalışır? Mən indi tutdum söhbəti. Rəqəm. Ulduzların sayını. Hə də, odur. Onu bildim. 2 ulduz. Hə. Orada 3. Deməli, başqasını... Bir də 7. 7 də tapmış hamamsını. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 oxşur axı bura. Yox. 9 nədə o? Dəqiq. Gəl bax, gəl say. Bunu deyirsən. Brat bunu demirdim. Yox, bura gəl. Bax, belə bir şey yo, var. Yox, yox, bax, yuxarıda 1 2 3 4 5 6 7. Ha, o başqa şeydir. 70 neçə? 73? Yox, bu deyil. Bəs hardan bilirsən sıranı? Balacadan böyüyə gedirsən necə? 73. Bil, əslində balacadan da məntiqlidir. Balacadan böyüyə gedirsən, yoxsa hardan? 2. Yox, o da deyil. Kiçikdən böyüyə gedək. Ayda, inansan bütün kodları yoxlaya bilərik də prosta. Aa, yuxarına fırlayırsan, ona bax. Yuxarına? Yuxarına fırlayırsan. Ala, observatoriyadır bura, elə də görməmiş kimi deyirik. Diyanə, burada lazım olan hər şey verir bizə. Aa, bir şey, qulaq as. Burada quş var. Bir dən teni vur, teni. Əməli başda tapşırıqdır. Teni vur, te. Ha. Qoy bir dənə oxuyum yazıları. Birinci deyir quş gəlir, düz deyir. Brat, birinci yox. Quş deyir. Yoxdur quş. Var, var əslində, yox var. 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 Quş nədir? Quş neçədir? 7. 7. Sonra? Sonra deyir ki... Sıfat, balıq. Balıq neçəydi? 3. 3. Növbəti nədir? Qarmaq. Qarmaq şey nizə, nizə 2, 2, 2. Mən 2 vardı. Ha yox, düzdür. 2 8, 2 8 düzdür. Anchor yazılıb, üstünə yazılıb. Çoblet. 7 3. Ha üstünə yazılıb bax şey ha. Qəribədir bu observatoriya nə üçündür bəs? Ala yox, gözdə. Ala. Burdadır bax, gəmi 4. Pratik xatırla, gəmi 4-dür. Bir də say. Gəmi 4. Burada bax, şəkildə ekranda var. Bildim, bildim, bildim. Başladıq Akula ilə. Yox, 7 ilə. Sonra 3. Sonra... Əmin sən, bəlkə heç elə deyil. Sonra 2, sonra da 4. Gözdə 8, 4 yoxdur ya. Burad, harpun 1, 2, 3. 1, 2, 3, 4, 5, 6. 6-dır harpun, amıq. 6-dır harpun. Onda bir dənə deyil. 3... 6. Yox, yox. Yox, elə deyil. Harpun 6-dır, brat. Harpun 6-dır. 3-cü kod 6-dır, 4-cü də 4. 6 4. Son 2 şey vardı. 6 4. 7 ilə başlayırıq. Gözlə, gözlə, gözlə. 6 4. 6 4. 1-ci quşdur. 6 4. Gözlə quşu tapım. 7. Son ikisi 6 4-dür qısaca. Bəlkə elədir sizə ki. Mənim yox, mənim fərqi yox. 6 4. 7 7 2 6 4. Hə, yoxla gör. 7 7 3 6 3 6 4. 7 2 6 4 yoxla. 1 niyə? Ha, yox, düzdür, düzdür o deyil. Gözlə, gözlə. Budur bax paper fish. Bax budur.
1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Deməli onda nə gedir? Quş neçədir? 7, 9, 6, 4. 7, 9, 6, 4. Köblət! Bəlkə quşun da başqa cürəsi var. Yox, quş konkret veri baxır deyəsən. Qoy baxım da yenə də. 964, son 3 dənəsi 964. Hə, quşun da başqası var, brat. Loxuq biz. 1, 2, 3, 4, 5, 6, 7. 7, o da 7-dir. 6-dır, brat. 7-dir, brat. Hə, 7-dir, 7-dir. Neçə? 7, 9, 6, 4 elə görünür. Yəni, 7, 9, 6, 4. Yenə də error. Bəlkə 9 deyil, o pop bir şeydir. 7-dir. 7, 9... 6, 4. 79, 64 daxı. Ha, Akulanda gördüm. Necə gördün o Akulanda? Bu deyil təsadüfən. Bəlkə başqa quşdur bu. Ala, deyən deyəsən quşları səhv saldıq. 1, 2, 5, ala. Neçə idi kod? 5, 9, 6, 4. 5, 9, 6, 4. Ha, tapdım. Açdıq. Все, все, açdım bunu. Getdik, buradan gedə bilərik. Deməli, bizə nə verdi? Advanced... Ha? Kasadan açar. Kasadan şey çıxdı. Bir dənə açar çıxdı, Selene K. Yaxşı ki, bura gəlmişik birinci. Bir də şey verdi. Anchor yoxdur. Advanced Anchor'un çertörünü verdi. Advanced Anchor'un nə edirdik? Anchor şey yoxdur, gəmini dayandırmaq üçün. Daha yaxşı dayandırır. O da daha yaxşı dayandırır.